Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev bugün Ramana qəsəbəsində tikilmiş kompleksdə şəhid ailələri və müharibə əlillərinə mənzillər təqdim edib. Prezident bugünə qədər 9200-ə yaxın şəhid ailəsinə və müharibə əlilinə dövlət tərəfindən mənzillər verildiyini deyib. Təkcə keçən il 1572 mənzil verilib. Bu il isə 3000-ə yaxın mənzilin verilməsi gözlənilir. Beləliklə, həm birinci, həm də ikinci Qarabağ müharibəsində şəhid olmuş övladlarımızın Bakıda, Sumqayıtda, Abşeron rayonunda yaşayan ailələrinə bu ilin sonuna qədər mənzillər veriləcək deyə Prezident bildirib. Şəhər və rayonlarımızda yaşayan şəhid ailələri üçün binaların, fərdi evlərin tikintisi isə davam etdirilir. Yaxın gələcəkdə bu proqram tam icra olunacaq. Prezident həmçinin bildirib ki, müharibə əlillərinə 7200-ə yaxın avtomobil verilib. Ermənistan 2020-ci il üçün hərbi büdcəsinin 50, rəsmi valyuta ehtiyatlarının 15 və ya dövlət büdcəsinin 10%-ni Azərbaycan ərazilərinin minalanmasına xərcləyib. Bu barədə Svobodnaya Pressa yazıb. 27 kvadrat kilometrlik təmizlənmiş kiçik bir ərazidə tapılan mərmilərin ümumi dəyəri 3 milyon ABŞ dollarına çatır. İstehkamçıların qiymətləndirməsinə görə işlərin artıq aparıldığı və ya gələcəkdə aparılması planlaşdırılmaqdır. Aldığı ərazilərdə ümumilikdə təxminən 4,5 milyon mina bastırıla bilər, deyə məqalədə qeyd olunub. Məqalədə həmçinin qeyd olunub ki, mütəxəssislərin hesablamalarına görə Ermənistan tərəfinin bastırdığı minaların ümumi dəyəri 340 milyon ABŞ dollarına çata bilər. Ermənilərdən miras qalan mina sahələri əsasən Azərbaycanın artıq nəzarəti bərpa etdiyi və bu il ərzində Dağlıq Qarabağın status ətrafındakı danışıqlarda əsas sövdələşmə elementi olan Dağlıq Qarabağ ətrafındakı 7 rayonun ərazisində yerləşir, deyə nəşr vurğulayıb. Azərbaycan Respublikası Prezidentinin Böyük Şor Gölünün ekoloji vəziyyətinin yaxşılaşdırılması, mühafizəsi və istifadəsi sahəsində əlavə tədbirlər haqqında 2013-cü il 26 dekabr tarixli 61 nömrəli fərmanında və Zığ Gölünün ekoloji vəziyyətinin yaxşılaşdırılması, mühafizəsi və ondan istifadə sahəsində əlavə tədbirlər haqqında 2014-cü il 15 oktyabr tarixli 774 nömrəli sərəncamında dəyişiklik edilib. Prezident bununla bağlı fərman imzalayıb. Dəyişikliyə əsasən Böyük Şor və Zığ göllərindən istifadə və onların mühafizəsi sahəsində idarə etmə bundan sonra İqtisadiyyat Nazirliyinə deyil, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə həval edilir. Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Türkmənistan hökuməti arasında Xəzər dənizində dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyyatı işlənməsi və mənimsənilməsi haqda anlaşma memorandumuna əsasən dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyyatı işlənməsi və mənimsənilməsi üzrə tərəflər arasında əməkdaşlığı tənzimləyəcək hökumətlər arası sazişin layihəsinin hazırlanması və razılaşdırılması məqsədi ilə Azərbaycan Respublikası tərəfindən işçi qrupun yaradılması barədə sərəncam imzalayıb. Sərəncam əsasən işçi qrupun tərkibinə aşağıdakılar daxildir. İşçi qrupun rəhbəri Azərbaycan Respublikasının energetika naziri. İşçi qrupun üzvləri isə Azərbaycan Respublikası Xarici İşlər Nazirinin müavini, Azərbaycan Respublikası Ədliyyə Nazirinin müavini, Azərbaycan Respublikası İqtisadiyyat Nazirinin müavini, Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin sərmayələr və marketinq üzrə vitse-prezidenti, Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin geologiya və geofizika üzrə vitse-prezidenti. Palimali Shipping şirkətinin onlarla gəmisi Aralıq dənizindəki limanlarda tərk edilmiş vəziyyətdədir. Türkiyə mediasının yazdığına görə Şövkət Ələkbərova adlı şirkət gəmisi 9 aydır Zeytinburnunda lövbərdə gözləyir. Həmçinin şirkətin 150 işçisinin 100 minlərlə dollar dəyərində olan maaşlarını ala bilmədiyi də deyilir. Maaşlarını ala bilməyən işçilər gəmidəki yemək və təmiz su çətinliyindən əziyyət çəkirlər. Hazırda Şövkət Ələkbərova gəmisinin heyəti
heyəti Twitter'da paylaşım edərək səsini eşitdirməyə çalışır. Heyətin son tweetində 9 aydır Zeytinburnunda lövbər gözləyirik. Balmali Shipping bizə maaşımızı vermir. Maaşlarımız üçün mübarizə apararıq. 17-18 aydır maaş almırıq. Biz qul deyilik, dənişik, ailələrimiz əziyyət çəkir, psixologiyamız pozulub, bizə haqqımızı verin ifadələri yer alıb. Qeyd edək ki, digər bir hadisə Beyrutda lövbər atan Palmali Shipping-ə məxsus bir tankerdə 9 günlük aclıq aksiyası keçirilmişdi. Heyət üzvlərinin evlərinə təyyarədə göndərilməsi ilə nəticələnmişdi. Həmin vaxt itirilmiş maaşların bir hissəsini ödəmək üçün onlara 114 min dollar təklif edilmişdi. Bildirək ki, yanacaq tədarükçülərinə, gəmi qayırma zavodlarına və banklara təxminən 900 milyon dollar borcu olduğu ortaya çıxan Palmali Holdingin bir çox gəmisi ələ keçirilib. Lakin bununla da borçlar tam ödənilməyib. Sokar Neft şirkəti də Mübariz Məsimova məxsus Palmali qrupuna qarşı Londondakı Beynəlxalq Arbitraj Məhkəməsində bir sıra iddia qaldırmışdı. 2018-ci ildə və ondan sonraki dövrlərdə açılan iddialardan üçü həllini tapdı. London Beynəlxalq Arbitraj Məhkəməsi Palmalinin Sokara 3 məhkəmədən ümumilikdə 245 milyon dollar təzminat ödəməsinə qərar verdi. Xatırladaq ki, 2018-ci ildə iflas edən Palmali Shipping şirkətinin qurucusu Mübariz Məsimov İstanbulda FETÖ-çü terror təşkilatı ilə əlaqədar aparılan istintak çərçivəsində mart ayında nəzarətə götürülüb və İstanbul Baş Prokurorluğu tərəfindən hazırlanan iddianamə də Məsimov haqqında FETÖ PDY silahlı terror təşkilatına üzv olmaq ittihamı ilə 7 ildən 15 ilədək həbs cəzası verilməsi barədə cinayət işi açılıb. Ermənistan Silahlı Qüvvələrinin baş qərargahı baş nazir Nikol Paşinyanın istefasını tələb edib. Baş qərargah rəisi Oynik Kasparyan onun bütün müavinləri, şöbə müdürləri və bütün hərbi birləşmələrin komandirləri tərəfindən imzalanan açıqlamada baş qərargahın uzaq görən və əsassız addımlara, xüsusən də baş qərargah rəisinin birinci müavininin vəzifədən çıxarılmasına qarşı kəskin etiraz ifadə edilib. Hərbiçilər hesab edir ki, general leytenant Tigran Xaçatryanın vəzifəsindən kənarlaşdırılması qərarı Ermənistanın milli və dövlət maraqları nəzərə alınmadan yalnız şəxsi ambisiyalar əsaslanaraq verilib. Belə çətin şəraitdə belə bir qərar dövlətə qarşı və məsuliyyətsiz bir addımdır, deyə bəyanatda qeyd olunub. Bəyanatda Ermənistan baş naziri və hökumətinin mövcud kritik məqamda adekvat qərarlar qəbul edə bilmədiyi vurğulanıb. Baş nazir Nikol Paşinyan söz növbəsində ölkənin baş qərargahının onun istifasını tələb edən bəyanatını hərbi çevrilişə cəhd adlandırıb. Bu barədə baş nazir özünün Facebook hesabında açıqlama yayıb. Paşinyan tərəfdarlarına müraciətdə onları meydana çıxmağa çağırıb. Tərəfdarlarımızı elə bu dəqiqə Respublika meydanına çıxmağa dəvət edirəm, deyə o bildirib. Paşinyan həmçinin imzaladığı sərəncamla ölkənin baş qərargah rəisi Oynik Kasparyanı istifaya göndərib. Ermənistanın baş naziri Nikol Paşinyan prezident Armen Sarkisyana Kasparyanın istifaya getməsi barədə qərarı imzalamağa təklif edib, lakin Sarkisyan imzalamayıb. Buna görə də baş nazir Silahlı Qüvvələrin baş qərargah rəisi Oynik Kasparyanı könüllü istifaya getməyə çağırıb. Paşinyan əlavə edib ki, prezidentlə telefonda danışıb və ona Kasparyanın vəzifəsindən azad olması barədə sərəncamı imzalamalı olduğunu deyib. Paşinyan deyib ki, əgər prezident bu sərəncamı imzalamırsa, deməli o da çevrilişi dəstəkləyir. Paşinyan baş qərargah rəisi vəzifəsi təyin etdiyi müharibə zamanı 100% güvəndiyi general polkovnik rütbəsi verdiyi Oynik Kasparyanla bağlı səhv etdiyini söyləyib. Nikol Paşinyan bugün tərəfdarları qarşısında çıxışında müxalifəti qarşılıqlı olaraq aksiyaları dayandırmağa və erkən parlament seçkiləri ilə bağlı müzakirələrə başlamağa çağırdı. Müxalifət Ermənistanın baş naziri Nikol Paşinyanın təklifini rədd etdi. Müxalifətin baş nazirliyə vahid namizədi Vazgen Manikyan Paşinyana cavab verdi. Stat: Biz Nikol Paşinyanı satqın hesab edirik. Paşinyan hakimiyyətdən getməyənə qədər onunla heç nə müzakirə
müzakirə etməyəcəyik. Seçkilərlə bağlı konsultasiya da aparmayacağıq. Statın sonu. Manukyan tərəfdarlarına parlament qarşısında barikadalar qurmağı təklif edib. Ermənistan müxalifəti əsas yolları bağlayıb, hökumət binası qarşısında aksiya keçirir və Paşinyanın tərəfdarlarının yürüyüşünə paralel küçədə yürüyüş təşkil edib. Bu arada Rusiya ve Ermənistanın Xarici İşlər Nazirleri Sergey Lavrov ve Ara Avazyan Yerevandaki hadiseleri müzakirə ediblər. Bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd olunur ki, Avazyan həmkarını hadiseler barədə məlumatlandırıb. Lavrov Rusiyanın Ermənistandakı vəziyyətə Respublikanın daxili işi kimi baxdığını, lakin vəziyyətin sülh yolu ilə həll olunacağını gözlədiyini vurğulayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova ölkədəki faktiki son hava durumu ilə bağlı məlumat verib. O, fevralın 25-i gecə və səhər ölkə ərazisində ən aşağı temperaturun Quba-Xaçmaz bölgəsində müşahidə edildiyini bildirib. Nazirlik rəsmisinin sözlərinə görə həmin rayonlarda 13-17 dərəcə şaxta müşahidə edilibsə, Qəbələ, Zaqatala, Şəkidə 10, Aran rayonlarında isə 5 dərəcəyə dək şaxta olub. Qışın ən şaxtalı keçdiyi Naxçıvan, Şərur, Ordubadda isə bu gecə mənfi 2-3 dərəcə şaxta qeydə alınıb. Bu da Bakı şəhərində faktiki qeydə alınan temperaturdan 3 dərəcə yüksəkdir. Bakıda və Abşeronda minimal temperatur isə mənfi 6 dərəcə qeyd olunub. Şəhərin nisbətən yüksəklikdə yerləşən ərazilərində havanın temperaturu daha aşağı inib. Bugünlük ve bu saatlik bizden bu kadar. Növbəti gündə görüşmək ümidi ilə hələlik.